Özü təqdim eləyin zəhmət. Quliyeva Nurəngiz xanlar qızı. Şikayətiniz nədəndir? Şikayətim mənim Dövlət Rejissor Xidmətindən, BT-dən və Əliyev Zeynal Tofiq oğlundandır. Bu bağ, baxın, həmən bağ 1916-cı ildən bizə məxsusdur. Bugünə kimi də istifadəmizdədir. Bugünə kimi də bu torpağın vergisi vaxtı-vaxtında verilir. 2017-ci ilin fevral ayında bağımıza gələrkən görürsünüz, bax, bu hasarın içindədir. Baxın, bir çəkin. Bax, bu bağ bütünlüklə hasarın içindədir. Hasar sökülüb, dağılıb, dağıdılıb Əliyev Zeynal Tofiq oğlu tərəfindən. Baxın, baxın, bu divarda mismara baxın. Divara mismar vurulub, məftinlə 16 sot torpaq sahəm var. 16 sotun 4 sotu, heç burada 4 sot da yoxdur. Baxın, burada 4 sot da yoxdur. Ev uçuldulub, ev qara günə qoyulub, yararsız vəziyyətə salınıb. Bu da mənim su quyum, bizim babamın haradasa bir 60 il bundan qabaq, baxın, qazdığımız su quyusudur. Hətta su quyusunu da özlərinə götürüblər, görün məftili hardan çəkib vurublar ki, su quyusu da qalıb onların ərazisində. Böyük bir şikayətlərimdən sonra, yəni cənab prezidentə, Mehriban xanıma şikayətlərimdən sonra çox sağ olsunlar ki, onlar tərəfindən mənə kömək olundu. Mən burdan təşəkkürümü bildirəm möhtərəm prezidentimizə. Ona görə ki, biz yalnız arxalanıq cənab prezidentə, xanımlar xanımı, Mehriban xanıma ki, çox bizə dəstək olur, kömək olur. Buranı kimə satıblar ki? Buranı satıblar makrellər, saxta sənədlər əsasında. Kim verib, hansı qurum verib o saxta sənəd? Bələdiyyədə Hacı Məhəmməd adlı deyirlər bir şəxs var, yəni o deyirlər işlərinə, yəni o verir, yəni o bu oyunları çıxardır. Yəni bu Əliyev Zeynal Tofiq oğlu maketdir, Qarabağ əlilidir, yəni onun adına salıblar bunu. Yəni heç bunu, heç bu yeri heç bir aidiyyatı yoxdur. Yəni heç bu yeri tanımır da, bu yerə gəlməyib də yalandan deyir, mən bu yerə xəstə olmuşam, 30 ildir xəstə olmuşam, gəlməmişəm. Hasad biz tərəfimizdən çəkilib, qonşular da bunu təsdiq eləyə bilərlər, ustalarımız da, bütün qonşular köməkləşib bu hasarı çəkmişik. Yəni, baxın, bir köhnə bir bağdır. Rejissor xidmətinə şikayətlərimdən sonra Kərəm müəllimin, Kərəm Həsənovun əmlaq komitəsinin sədri Kərəm Həsənovun qəbulunda 2 dəfə oldum. Kərəm müəllim böyük bir çox sağ olsun ki, göstərişlərini verdi, böyük bir nümayəndə heyətini göndərdi bura. Onlar da yazdılar, pozdular, doğrudan da baxıb gördülər ki, 11-41 nömrəli bağ, yəni Zeynala güya məxsus olan bağ, bizim yox, 11-39 nömrəli bağın, gəlin baxın. Baxın, bu 11-39 nömrəli bağın ərazisi. Çəkin oranı yaxşı-yaxşı çəkin. Bu 11-39 nömrəli bağın ərazisi. Bu 11-36 nömrəli bağın ərazisi. Bu da bizim 11-40 nömrəli bağ. Mən burada sizə göstərim. Bağlar idarəsinin xəritəsi. Baxın, bunu çəkin zəhmət olmasa. Yaxından çəkin. Bax, bu 11-39 nömrəli bağ. Bax, həmən bu bağ. Bu da 11-36 nömrəli bağ, həmən bu bağ. Bu da 11-40 nömrəli bağ, bizim bağımız. Baxın, 41 nə boydadır, 40 nə boydadır. Görürsünüz, 11-41 başlanır 11-39-un yarısından. O da 11-39, o da onun yarısı. Gəlin, çəkin bura. Dövlət Rejissor Xidməti də mənə belə bir rəsmi məlumat verdi ki, sorğumuza əsasən, sorğuya əsasən, baxın, belə bir rəsmi məlumat verib ki, yer quruluşu xəritəsinə əsasən 11-41 sayılı bağ, 11-39 sayılı bağın hüdudları daxilində yerləşir. Yəni, şərqində yerləşir. Bunu mənə verib Dövlət Rejissor Xidmətinin bir sayılı ərazi idarəsi rəsmi məlumat verib mənə. Əşrəf Quliyev. Yazılıb ki, bağların bölgüsünə dair sixematik xəritəyə əsasən 11-41 sayılı bağ sahəsi 11-39 nömrəli bağ sahəsinin şərqində yerləşir. Yəni 11-39-un şərqində. Əgər 11-39-un şərqində yerləşirsə Zeynala məxsus bağ güya. Bəs 11-36-nın şərqini niyə vurublar? Bütünlüklə mənim yerimə götürüblər. Çox sayılı şikayətlərim əsasında bəli, yazıb verdilər ki, qonşular arasında hasarlanma işlərinin, yəni rejissor xidmətinin, baxın, rəsmi məlumatı var mənim əlimdəki. Gəlin, ora. Xidməti mənə belə bir rəsmi məlumat verdi ki, bəli, doğrudan da Azərbaycan Respublikası rejissor xidməti belə bir rəsmi məlumatla verib ki, Azərbaycan Respublikası Əmlak Məsələləri Dövlət Komitəsi yanında
daşınmaz əmlakın kadastr və ünvan reyestri xidmətinin mütəxəssisləri tərəfindən tərtib edilmiş 17 sentyabr 2018-ci ildə plan sayılı mütəxəssis rəyinin məlumatına əsasən Quliyev Xanlar Əhmədoğlunun faktiki istifadəsində olan 11-40 sayılı 16 sot bağların bölgüsünə dair sxematik xəritəyə əsasən üst-üstə düşmür. Mübahisələndirilən ərazidə yerləşən bağların bölgü xəritəsinin sxematik olması səbəbindən Quliyev Xanlar Əhmədoğlunun faktiki istifadəsində olan 16 sot torpaq sahəsi nən Əliyev Zeynal Tofiqoğlunun adına 12 sotu qeydiyyata alınmışdır. Azərbaycan Respublikası Əmlak Məsələləri Dövlət Komitəsi yanında daşınmaz əmlakın reyestri xidmətinin məlumatına əsasən mübahisələndən ərazidə yerləşən bağ sahələrində qonşular arasında hasarlanma işləri düzgün aparılmadığından 11-41 sayılı bağ sahəsinin bir çox hissəsi 11-39 sayılı bağ sahəsinin mövcud olan hasarının hüdudları daxilində qalmışdır. Mən burada müraciət edirəm Əmlak Komitəsinin sədri Kərəm müəllimə. Kərəm müəllim, məni sizin qəbulunuza təkrarən buraxılmırlar. Hansı qanunda? Harda deyilib ki, vətəndaşın əgər problemi həll olunmursa, onu heç bir quruma təkrarən buraxılmırlar. Harda yazılıb bu? Biz prezident aparatına dəfələrlə gedirik, müraciətlərimizi eləyirik, qəbullara düşürük. Hər dəfə də qəbullara bizi çağırırlar. Heç bir, yəni ki, atqaz olunmur, bizə imtina olunmur ki, təkrarən olmaz, olmaz, olmaz. Bu harda görülüb ki, və sizin qəbulunuza bizi buraxmırlar. Və dövlət reyestri xidməti də, sizin idarənin rəhbər işçilər də sizə yalan məlumatlar verirlər ki, "Gör, mənim işim həll olunub, mənim işim həll olunmayıb. Mən 3 ildir məhkəmə qapılandı, sürünürəm." Niyə görə dövlət reyestri xidmətinin bir saylı ərazi idarəsinin səhvinə görə yəni, qonşunun ərazisində qalıbsa Zeynalın yeri, dəyişdirsinlər, onun plan ölçüsünü salsınlar qonşunun ərazisində. Niyə görə? Onların səhvinə görə. Özləri də bilir, yaxşı yazıb veriblər ki, səhvləridir. Onların səhvinə görə mən niyə torpağım əldən getməlidir? Niyə mən məhkəmə qapılarında sürünməliyəm? Niyə məni Kərəm Həsənovun qəbuluna buraxmırlar? Niyə görə? Mən ümidvaram ki, Kərəm Həsənov bu işdən xəbərdar olsa mənə kömək eləyəcək. Mən xahiş edirəm. Cənab prezidentə müraciət edirəm. Mənə kömək olsun. Yenə deyirəm, xanımlar xanımı, Mehriban xanımı, mənim 1916-cı ildən dədə-baba bağıdır bu. Yəni, göz bəbəyimiz kimi qorumuşuq bu bağı. İndi niyə mənim bağım maklerlər tərəfindən satılmalıdır, kimlər tərəfindənsə satılmalıdır ki, mənim sənədim yoxdur əlimdə, yəni çıxarışım yoxdur. Cənab prezident gündə bir sərəncam verir ki, cəmaatın yəni, sənədsiz yerləri, sənədsiz evləri sənədləşdirsin. Bunlar əksinə sənədsiz yerləri də cəmaatın əlindən alıb satırlar. Biz niyə... Sizə son sözləri nə olub bunların? Son sözləri olub ki, gedin məhkəmə həll eləsin, məhkəmə son qərarı. Əgər məhkəmələr... Məhkəmədə imtina edir da, bu təzdən götürmür. Məhkəmələrlə bacarmırıq biz. Məhkəmələrdə yəni qanunsuzluqdur, məhkəmələr yəni görürlər onun çıxarışı var, deyir çıxarışı var. Yoxlamır ki, bu orada bir ekspertizaya göndərmir, bir yoxlamır ki, bu nə məhkəmələrin güc gələ bilmirik, məhkəmələrdə haqsızlıqdır. Niyə görə reyestri xidməti yazıb ki, biz səhv eləmişik, yəni uyğunsuzluq olub, səhvə görə 11-39-un ərazisində qalıb. Reyestri xidməti çağırdı 11-39-un yəsini, yəni bağın yəsini, qonşunu ki, sənin yerində qalıb, sökülsün hasar, Zeynalı sürüşdürək ora. 11-39-un yəsi razı oldu. Gəlib 11-39 nömrəli bağın ərazisini Zəfər Abdulov nümayəndə göndərdi, injineri göndərdi, ölçdülər, biçdilər ki, bəli, hasar sökülsün, doğrudan da Zeynalın yeri qalıb 11-39-un ərazisində. Nəsə sonra bu iş qaldı yarımçıq, mənim yerimi boşaltmağa razı olmadılar. Yəni, Zəfər Abdulovda müraciət elədim ki, əgər Zeynalı qonşunun yerinə sürüşdürürsünüzsə, onda mənim yerimi boşaldın. Deyir, yox, qoy məhkəmə eləsin. Da, bu nə oyundur? Xanım, müraciətiniz eləyin. Yəni... Mən buradan Kərəm müəllimə müraciət eləm, Əmlak Komitəsinin sədri. 8 aydır mənə deyirlər orada ki, sən 53-cü sən qəbulda, 53-cü sən qəbulda. Yəni bu 8 ayda 8 dəfə qəbul oldu. Mənim növbəm çatmadı. Qəbul eləmirlər, bir dəfəlik desinlər ki, qəbul eləmirlər. Niyə görə Kərəm Həsənovun məni qəbuluna buraxmırlar? Mən burdan Kərəm müəllimə müraciət edirəm. Kərəm müəllim, sizdən xahiş edirəm. Mən bilirəm ki, siz bu işi layiqincə, yəni yoluna qoyacaqsınız. Mənim bağıma o düşmür, onun heç bir aidiyyatı yoxdur. Xahiş edirəm, məni qəbul eləyin. Bir daha mən dövlət başçımıza müraciət edirəm ki, mənə kömək eləsin. Yəni bir əsrə yaxın dədə-baba bağımızın, torpağımızın əlimizdən çıxmamağı üçün bizə kömək eləsin. Çox sağ olun.